Fikrət Məmmədov Konstitusiya Məhkəməsinin hakimi təyin edilir. Bu barədə Yeni Press Azam Milli Məclisdən məlumat verilib. Bildirilib ki, Azərbaycan Prezidenti İlham Əliyev Fikrət Fərruxoğlu Məmmədovun Konstitusiya Məhkəməsinin hakimi vəzifəsinə təyin edilməsi haqqında Milli Məclisə təqdimat verib. Təqdimata parlamentdə müvafiq qaydada baxılacaq. Xatırladaq ki, Fikrət Məmmədov bundan öncə Ədliyyə Naziri olub.